Əziz YouTube izləyicilərim, bugün sizlərə idmançılar üçün olan kimono tortu hazırlayacağım. Tortumu dünəndən yığmışam, üstünə qanaj çəkmişəm. Növbəti videolarımda sizlərə qanajın hazırlanmasını və istifadə qaydasını başa salacağım. Əvvəlcədən mastikamızı açmamışdan öncə biz tortumuzun eni və uzunluğunu ölçməliyik. Bunun üçün bizə adi metrə lazımdır. Metre yəqin ki, hər kəsin əlinin altında var metrədə. 50 santim tortumuzun uzunudur. santim da tortumuzun enidir. Deməli, hər iki tərəfdən təxminən 2 santim, 2 santim, 2 santim, 2 santim artıq yaymalıyıq biz mastikamızı. Tam yerinə otursun deyə. İstəsəniz artıq da yaya bilərsiniz. Problem deyil. Əsas odur ki, tamına olmasın, tamına olmasın. Biraz geniş olsun, artıq olsun. Mastika üstünü sərməyi göstərəcəm sizə. Burada hal-hazırda 2 kilo yarım mastika var. Bunu yaxşı yoğurmuşam. Sizə də məsləhətim, mastikanı çoxlu yoğurun. Yoğurmasanız tortun üstünə sərəndə cırıqlar əmələ gələ bilər. Onun üçün yaxşı yoğurmaq lazımdır mastikanı. Və belə bir alət lazımdır bizə. Qabarcıqlar olanda onu qabarcıqlarını çıxarmaq üçün. Mastikanı torta sərməmişdən əvvəl qanajın üzərini biraz isladım. Birinci əlimizlə edirik, sonra malayla. 4 küncüdə dartaraq forma verərik. Çox dartmayın, mastikamız çırıla bilər. Küncləri düzəldirik.
İster yumru olsun, ister döşküncü olsun. Həmişə kəskin kənarlara dikkat edin. Fikir verirsiniz, burada kəskin kənar yoktu bizdə. Mastikan sərmişəm. Ama burada istəyirsiniz kenarlarının keskinliğini. Bunun için 2 maladan istifadə edeyim. Buna tuturuq. Bununla da ora tərəf sıxırıq.